Çünkü jurnalisti suallarımıza cevap verir. Müstəqil de sual verəcəyim. Sualım varsa verir. Elim elim sual verəcəyim. Nədən jurnalist olsun? Sən olandan. Bak, ilim 9 ildir nə yiyib, nə içirsiniz? Bak, onun zəhmət olmasa deyin. Zəhmət olmasa. Bak, ilim 9 ildir, bak. Xocalıya münasibətidir. Bax, siz 29 yıl nə yiyirsiniz, nə yaşayırsınız? Xocalıya bu gün Xocalı faciəsi qurbanları xatirəsinin anımı zamanı Ana Haraya abidəsini ziyarət edərkən Azərbaycan Xalq Cəbhəsi Partiyası və bloger Ata Abdullayev arasında qarşıdurma yaranıb. Nəticədə partiya fəalı Seymur Həzi həbs olunub. Demokratik ölkədə var. Hardan qazanmışlara cavabım var. Hardan amma bu? Sən ona layiq adam deyilsən. Siz layiq adam deyilsən əlim əlim. Əlini qalan çək. Layiq adam sən sözsən. Nadanlıq eləmək. Layiq adamdır. Söz söymə. Səni bax bu. Söz söymə. Eləmir. Çünki polis. Bu polisin adamı. Ona görə polisə məsələn layiqdən sən. Layiqdən sən. Sən alət kimi istifadə edənlər bu millətə, bu millətə düşmən olanlardır. Nə Xocalı qanırsınız, nə torpaq qanırsınız, nə millət qanırsınız, nə bu millətlə sevinə bilirsiniz, nə bu millətlə pərişan ola bilirsiniz. Özümə baxa, get gülgünə. Yaşayışıma baxa. Oğru ilə. Yaşayışı, oğru bandit sənsən. Yaşayışıma baxa sənə. Utan, utan. Yaşayışıma baxa. Səndən ne durular? Püh! Nə gedin yukarı? Püh sən. Həqiqədə. Sənin böyüklərin. İlham Əliyev istifadə. Bak, keçən ildə bu problem yaşanmışdı. Həmişə. İlham Əliyevin xüsusi nümayəndəsidir. Müxalifətə güya ki problem yaradır. Onu aşağılamaq istəyir. Ərsizində öz sifətini göstərir. Harabasızdan bas. Harabasızdan bas. Seymur Bey, keçən ildə bu problem yaşanmışdı bu ildə. Bu ne danışır? Keçə tarafa. Gəl, gəl, gəl. Sağ olsun. Gəlin bura. Tofiq Bey, Tofiq Bey. Bu kimindir? Mənimdir. Keçin. Hal-hazırda Seymur Əziz saxlanıldı. Nə olsun, nə olsun? Jurnalistəm, jurnalistəm, jurnalistlərə dəyməyə. Zəhmət olmasa səsinizi arxada. Jurnalistəm. Seymur Bey, hara aparırlar sizi? Hara aparsın, hara aparsın. Hara aparırlar sizi? Hara aparsın, hara aparsın. Hara aparsın, hara aparsın. Hara aparsın, Neçənci polis bölməsini aparırsınız? İşlər aparsınlar. Hatay rayonun arasındayız. Siz niyə Ata Abdullayevi tutup aparmışsınız? Sən Ata Abdullayev ağzına gələndir. Bu işçi ne işçidir? Baxın, sürekli həzini hal alırsınız. Aparırlar. Polis. Həzi göstərmə. Sen de polis bölmesine aparırsınız. Para aparırsınız.